Vətəndaş Kəmalə Qasımov övladının günahsız yerə 12 il həbs cəzası aldığı iddiası ilə Bakı Apellyasiya Məhkəməsi qarşısında etirazını bildirib. Deyir ki, oğlu döyülərək 60.500 manat vəsait mənimsədiyini təsdiq edən sənədə qeyri-iradi formada imza çəkib. Bakı Ağır Cinayətlər Məhkəməsində barəsində hökm oxunduqdan sonra isə ailə evini sataraq qarşı tərəfə sözü gedən məbləği ödəmiş olduğu və qarşı tərəf şikayətini geri çəkdiyi halda oğlu nə azadlığa buraxılıb, nə də cəzası yüngülləşdirilib. Təfərrüatlar video reportajda. Qasımova Kəmalə. Mənim oğlum hələ bir ki həbs olunub. Ona qanunsuz olaraq 182-2 maddəsi ilə azadlıqdan məhrum olunmuşdu. Bu qanunsuz hökmü Bakı Ağır Cinayətlər Məhkəməsinin hakim Mahmud Ağalarov vermişdi. O bildirmişdi ki, mənə yuxarıdan təzyiqlər olunur. Mən bu işi ağır cəza verməliyəm bu uşağa. Mən bu iş deməli planlı şəklində olub da, elə bir ki, o da mən qısaca danışım, planlı şəklində olub, pul məsələsi var ortada. Mən də evimi satıb bu uydurulmuş ziyanı ödəmişəm. Amma 4 ildir bu məhkəmələr davam eləyir. Oğlum ziyan ödəmişdir. 60.500. 60.500, 30.000 mən ödəmişəm. 30.500. 30.000 də oğlum ödəmişdi həmin o şikayətçiyə. Kim ki şikayət edib ona? Oğlumun birinci məhkumluğudur. Heç bir kəsin şikayəti tələbi yoxdur. Ona görə ki, biz pulu ödədik. 2 dənə ərizə yazıb ki, şikayət tələb yoxdur. İndi mən çox şikayətlər eləmişəm. Ondan sonra advokat tutublar. Advokat gəlir, deyir ki, biz şikayətçiyik. Amma ən birinci məhkəmə başlayanda, ağır cinayətlərdə, özü şikayətçi gəldi, dedi ki, mənim tələbim, şikayətim yoxdur. Dedilər ona ki, daha sən gəlib sonra deməyəcəksən ki, şikayətçiyəm. Dedi, yox. İndi isə deyir ki, mən şikayətçiyəm. Bax, burada oyun gedir, oyun oynayırlar. O, hələ bir ki, o oğlanla, şikayətçinlə bir məktəbdə oxuyublar. O oğlan da bankda işləyib, bankda, bank işi olub. O, mənim oğlum klient tapıb. Burada bunlar şapka məsələsi olur da, belə pul bölüblər arasında. Onun da hələ bir atalığı Rafiq Bədalov. Bax, işlərin mayası bax odur. Bundan xəbər tutub mənim oğluma deyib ki, bu fəaliyyətimizi diyandırın. Mənim də oğlum qulaq asmayıb. Ondan sonra Sabayalda onun bütün tanışı var, Orxan Axundzadə. Onu tutublar qorxuzmaq məqsədi ilə, güya dostunun əli ilə Fəridi tutublar. Onu orada döyüblər, boş vəraqlara qol çəkdiriblər. Mən bunu dəfələrlə şikayət eləmişəm. Demişəm də, amma mənim şikayətlərimə heç kim baxmayıb. Heç kim baxmayıb. 4 ildir mən ölürəm uzaq. Bir dəfə də intihar eləmək istədim. Getdim, çıxdım Köroğlu metrosuna. Orada məni tutdular. Polislər hətta mənə dedilər ki, get evdə öldür də özünü. Burada bizim başımıza niyə bəlaya salırsan? Bax o dərəcədə. İndi də bax mən indi də Kamran Əliyev bizim baş prokurorumuz. Türk dilli dövlətlərinə görüşü olmuşdu. Qanunvericilikdən orada müzakirə olmuşdu. Biz hər yerdə deyirik ki, biz türkük. Düzdür? Biz Türkiyədə belə bir qanun var ki, kim ziyanı ödəyir, şikayətçi olmayanda o insanı azadlığa buraxırlar. Bu qanun bizdə niyə yoxdur? Mən müraciət edirəm cənab prezidentə, birinci vitse prezidentimiz Mehriban xanıma. Mənim yoldaşım xəbər tutdu ki, bu günləri qanun qüvvədə qalacaq apellyasiya məhkəməsində. Ayın 5-i getdi, dedi mən dözə bilmirəm. Hər dəfə dedi ki, mən dözə bilmirəm. O uşağa 12 ili niyə verdilər? Mən uşaq buna dözəm. Evlərimiz satılıb, uşaq da getsin, ev də getsin. Rafiq Bədalov adlı uşaq bizi aldatdı. Getdi metroya, Nərimanov metrosunda. İntihar səbəbi ilə intihar elədi, amma orada yazıblar ki, bütün saytlar yazıb, televizorda xəbərlərdə deyirlər ki, bu düşüb, düşən bu kağızı yazıb cibinə qoyar ki, məni Rafiq öldürdü, oğlumu evimi aldı əlimdən, bu kağızı cibindən tapdım mən onu sonra. Bu necə düşüb ki, necə o intihar eləyib, intihar məqsədi ilə gedib Nərimanov metrosuna atıb özünü. Qasımov İlham Musaoğlu. Ayın 5-i. Ayın 5-i. İndi hal-hazırda süni ona nəbəs qoca doktor deyir ki, gəlin ərizə yazın, biz onu aparatdan ayıraq. Ölüb bu insan. So, qatar keçib, 4-5 dənə qatar keçib üstündən o vaqonlardan. Deyirlər ki, düşüb. O necə düşə bilər? Deyirəm də bu kağızı da yazıb qoyub cibinə gedib. Mən bilmirəm ki, bu cinayət işinə düzgün baxmaq üçün nə qədər intihar olmalıydı. Özüm də elədim, indi də yoldaşım da getdi. Mənim anam 4 ilə yaxındır bu iş gedir, anam da rəhmətə getdi, dözmədi. O kvartiratdan çıxdı, bu kvartiratdan getdi. İndi də yoldaşım getdi. Mən neyini deyim indi? Heç olmasa yalvarırıq ki, heç olmasa bu uşağın işini biraz aşağı salın. Xəstə uşaqdır, birinci məhkumluğudur, ziyan ödənilib, şikayətçi yoxdur. Nəyə görə baxmırsınız? Deyir, bizə yuxarıdan təzyiqlər eləyir. Ay, balam, kimsiz də təzyiq eləyir? Əgər qüvvədə qalsa, bəlkə mən gedəcəm Avropa məhkəməsinə can. Oradan can gedəcəm. Bax, Verxovnaya da verəcəm, Ali məhkəməyə. Oradan da Avropa məhkəməsinə də verəcəm. Alınmasa mən oturub gözləməyəcəm ki, 12 il mənim oğlum, o orada ölür, mən də burada. Elə mən də intihar edəcəm, öləcəm.
Onda təzyiq eləyənlər gəlsə otursun da buradalar, telefonla desinlər ki, filan kəsə bu qədər iş verir, filan kəsə bu qədər iş verir. Belə olmaz axı, öldük axı biz. Mən də Allaha and olsun, mən o uşağa 12 il versələr, mən də intihar eləyəcəm. Mən harada qalacağım, mənim evim yox, hepsi. Evimizi də aldı əlimizdən, Rafiq bədalı, ərimi də aldı, anamı da aldı. Uşaq da getdi 12 illik, mən neyiniyim? Mən cənab prezidentdən, prezidentimizdən kömək istəyirəm. Bu işi öz nəzərinə götürsün, bu qanunsuz hökmü ləğv elətdirsin. Prezidentarius vermişdi bizə 2 dənə kağız. Bir dəfə pul verdik ona, sonra bir dəfə də pul, bir ildən sonra bir də pul istədi bizdən ki, vermə nə lazımdır. Daha sonra bu yaxınlarda deyəndə ki, bir 5-6 ay bundan qabaq təzdən şikayətçi, mənim oğlumla oxuyan Fərman Fərmanzadə. Dostları ilə xəbər göndərib, 20 min dədir versinlər mənə, mən nə lazımdır gedim yazım. Biz də ona pul vermədik. İndi ona görə çiriz online keçən məhkəmədə. Çiriz online deyir ki, hakim deyir ona ki, bəs bizə müraciət olunur da, apellyasiya. Fərman, sən nə deyirsən, bunların işini yüngülləşdirik. Deyir ki, yox, hələ siz ona onlara deyir, az vermişsiniz. Nə eləyiblər sənə? Nə eləyiblər? Məndə disk var ki, orada Rafiq Bədalov deyir ki, deməli bu diplomatlə göy mənim oğlum bundan 200 min hədə qorxu ilə pul tələb eləyib. Rafiq mənə danışan, mən onun sesini yazmışdım. Orada deyir ki, biz yazmamışıq, 9-cu bölmə yazıb, biz 200 mini yazmamışıq. Bunu da deyirik hakimə, heç kim baxmır. Deyirəm də Mahmud ağalarım deyir ki, mənə yuxarıda təzyiqlər eləyir, mənə kresloda qoymurlar oturmağa. Ki, bunlar deyir, uzun müddətdə içəri getməlidir. Bu nə deməkdir? Mahmud ağalarım haranın hakimi? Ağır, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi, o verdi 12 ili mənim uşağıma. Bütün qurumlara məktub yazmışam, orada qoymuşam. 2-2 kağız var ki, əvvəlcə yazdı ki, mənim şikayətim, tələbim yoxdur. Dedim, yaz da şikayətim yoxdur. Dedi, mənə onu icazə vermirlər yazmağa şikayət sözünü. İkinci kərən bizdən 15 min pul aldı, 40 min istədilər, 15 min verdi. Onda yazdı notariusda ki, tələbim, şikayətim yoxdur. İndi də gəldi ki, mən şikayətçiyəm. Bu nə deməkdir? Bu oyundur da. Kiminlə oynayırsa, özü gedib ağır cinayətlərdə hakim ondan soruşur ki, sənin Fərman Fərmanzadə, sənin şikayətin var, dedi, mənim şikayətim, tələbim yoxdur. Fərman Fərmanzadə oğlumdan bir məktəbdə oxuyandı. Amma Rafiq də qalıb, bizim evimizi yıxandı, onun atalığıdır. O da mənə demişdi ki, mənim prokurorluqda, yuxarı yerlərdə mənim adamlarım var. Sən mənə bu ziyan, mən də uydurulmuş ziyanı, evimi satdım, verdim də. Nə istəyirsən daha bizdən? Burdan deyir, bu pul alır, deyir ki, məndə işim yoxdur, oradan da gedir, işini görür, zəng elətdirir, qoymur. O deyir, mənim yuxarıda adamlarım var. Mənə heç kim bata bilməz. Sabahı polisində bütün oğlu, mənə deyir, kim sənə zəng eləsə, mənə zəng elə. Yəni polislərlə sənin işinə, mən sənin oğlunu qutatdıracağam, ver mənə pulu. Mən də verdim də, nə istəyirsən daha mənim oğlumdansa, nə istəyirsən sən bizdən, nə indi yoldaşımı da aldı əlindən, daha canımızı da aldın da, nə istəyirsən? Bəs sizə daha, öldük axı biz. Mən cənab prezidentimizdən kömək istəyirəm ki, bu mən ziyanı ödəmişəm, şikayətçi tələb yoxdur, amma altdan onlar işlərini də görürlər. Mən bilirəm ki, mən ona dəfələrlə məktub yazmışam, ona çatmayıb, cürüb doğulayırlar. Mən də ona görə çox sağ olun ki, mənim sesimə ses verib, məni hər dəfə dinləyirsiniz. Mən sizin əlinizlə, mən cənab prezidentimizə mən sesimi çatdırmaq istəyirəm ki, özü bu işi öz nəzarətinə götürsün, bu qanunsuz hökmü ləğv elətdirsin. Mənim oğlum döyülüb, bu pul onun üstünə qoyulub, döyülüb, o şahid də var. Onların isə şahidi yoxdur. O oğlanın şahidi yoxdur ki, mənim oğlum ona hədə qorxu gəlib. Amma mənim oğlumun dostunun yanında dedi, əllərini bağladılar, onu döydülər. Simaşqaya gedib, döyülüb huşsuz vəziyyətdə Simaşqaya çatdırmışdılar onu. 58, bir də o dostu dedi ki, ona ağvəraqlara qol çəkdiriblər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.